Hər vaxtınız xeyir mənim Instagram sevən izləyicilərim. Siz Instanews verilişinə baxırsınız. Instagramda baş verən bütün yeniliklərlə sizin mən, Sabina tanış edəcəm. İlk Instanews bizim Chatbox kanalımızdan olacaq. Ayın 23-ü çoxdandır gözlədiyimiz filmin nəhayət ki təqdimatı keçirildi. Слушай, я удивляюсь, почему ему так не везет? Так, ты готовый, да? Не везучий, да? Как не везучий, как не везучий? Robinson və 9 cümə həm Azərbaycan, həm də Gürcüstanın birlikdə çəkdiyi bir filmdir. Təqdimat Nizami kinoteatrında keçirildi. Təqdimatda London, Paris və Vremi mahnıları ilə tanınan ifaçı İrakli Pirçxalava da var idi. O hətta bizim izləyicilərə öz ürək sözlərini də çatdırdı. Əlbəttə İskəndər və Seyranın vasitəsi ilə. Chatbox, всем привет! Рад находиться в Баку. Надеюсь, вы смотрите мои клипы, голосуете за мои клипы. И заказывайте. Заказывайте. Спасибо большое. Спасибо. Dostlar, hələlik. Ümidvaram, Gürcü dostumuzun istəyini yerinə yetirərsiniz. Mən isə xoş gəldin İrakli deyərək öz ürəyimi göndərdim. Növbəti İnstanews pop divamızın qızından olacaq. Bəli, bu İlqarə Kazımovadır. Qeyd edim ki, xanımların ailəsində həm də iki balaca dost var. Məhz onların sayəsində İlqarə və Aygün Kazımova evdə heç vaxt darıxmır. Kimdir onlar? Zət! Kadr arxası pop divanın səsini yəqin eşitdiniz. Belə maraqlı axşamlara elə özüm də qoşulardım. Hələli isə gördüyünüz bu video çaxda axırda hətta o topun üzərində qalib olan da tapıldır. Prinsessa daha cəld və qoçaq çıxdı. Bəli, bəli, qızlar belədir. Hələli isə pozitiv görüntülərə öz ürəyimi göndərdim. Növbəti İnstanews son zamanlar başı səs Azərbaycan layihəsinə qarışan xanımdan olacaq. Bəli, bu ifaçı Tünzalə Ağayevadır. O öz yeni layihəsi haqqında Instagram səhifəsində followerlərinə xəbər verdi. Görüntülərin altında yeni layihədə sizinlə görüşərik əziz dostlar yazdı. Bir layihə bitməmiş artıq o birisinə güc və vaxt tapır. Yəqin öz işini sevməkdən irəli gəlir. Gözləyib baxaraq bu yenilik nə ilə bağlı olacaq? Hələli isə hər zaman fəaliyyətdə və aktiv olan ifaçı ürəyimi qazandı. Son zaman türk dilli mahnılara nədənsə ifaçılarımız daha çox üstünlüyü verir. Növbəti xanım da bu təşəddüsü dəstəklədi. Söhbət Natavan Həbibidən gedir. Görək, onda bu necə alındı? Natavan Həbibi öz yeni mahnısı ilə İnstanews'un sonuncu hədəfi oldu. Elə mahnı demişkən gəlin video çarxı izləyək. Nədən bu acı, bu öfkə, hep yalan dolan vaatlər. Artık, artık ne aşk var ne insanlar, nereye gidiyoruz, nereye gidiyoruz, nereye gidiyoruz? Tükendiğim yerde, başka bir şehirdeyim, arayan yok sorun yok, esaletten eser yok. Gözəl xanımdan gözəl lirik ifa. Natavan Həbibi bu dəfə anlayamadım söylədi. Görürsən onu bu çətin vəziyyətə salan nə oldu? Tükəndiyim yerdə, başqa bir şəhirdəyim. Arayan yox, sorun yox, əsalətdən əsər yox. Görəsən, o nəyi anlamadı? Şəxsən mən hər şeyi anladım və Həbibinin yeni mahnısına ürəyimi göndərdim. Bugünlük bu qədər. Siz Instanews verilişinə baxırdınız. Instagramda baş verənləri qaçırmaq istəmirsinizsə, o zaman bizi qaçırmayın. Hələlik! Yeah.